Oyunları seçib paylaşmaq demək istədim, övladlarımızın xoşbəxtliyi bizim maddi rifahımızdan asılı olmadığını göstərməkdir. Valideynlərin öz əziyyəti ilə hazırladığı oyun onlar ilə keçirdikləri zaman uşaqlarımıza bəs edir, həm öyrənirlər, həm də onlar üçün əvəzsiz bir zaman olur, xoşbəxt eləməyə kifayət eləyir. Misal üçün bu oyun hər hansı bir karton və flomaster qələmlər də bəs edə bilər. Həmin kartonun içərisində uşağınız otursun və öz dünyasını yaratsın, istədiyi şəkillər çəkib, istədiyi cür boyasın. Yəni orada onun öz qanunları olsun, etmə, dəymə, cırma, boyama, rəngləmə kimi sözlər istifadə olunmadan öz dünyasını sərbəst şəkildə yarada bilsin.